Salam uşaqlar, Namazov səhifə 240-da olan tapşırıqlara baxaq. Birinci tapşırıq. Biri digərindən 18 vaid böyük olan iki ədədin ədədi ortası 17-dir. Bu ədədləri tapın. Deməli, bizim iki ədədimiz var uşaqlar. Bunun biri digərindən 18 vaid böyükdür. Tam hissəmizə quran birini x, o birini x plus 18. Və bizdən uşaqlar ədədi orta 17 istəyir. Biz də bilirik ki, ədədi orta veriləndə ədədlərin cəmini tapmaq üçün ədədi ortanın rəqəmlərin sayına vururam. Yəni, mən 17-ni vururam 2-yə, tapım ki, mənim bu 2 ədədimin cəmi neçədir? Eləyir 34. İndi keçirəm tənliyimə. 2x plus 18 bərabərdir. 34. Deməli, 34-dən 18-in çıxırıq uşaqlar. 2x bərabərdir. 16. X də bərabərdir. 16-nı 2-yə bölsək 8. Deməli, mənim birinci ədədim 8-dir. Digər ədədim də 8-in üstünə 16 cəzəm, 18 cəzəm uşaqlar eləyir 26. Deməli, birinci ədədimiz 8, ikinci ədədimiz 26. Digərinə keçək. İkinci tapşırıq. Ümumiyyətlə, nə zaman ədədi orta verildi uşaqlar? Vurun rəqəmlərin sayını, cəmini tapın. İkinci. Verilmiş ədədlər üçün ədədi orta, moda, median və ən böyük fərqi tapın. Uşaqlar, cəmi birinci ədədlər kiçikdən böyüyə doğru düzək. 17, sonra gəlir 23, 23, 23, 28, 32, 36, 40 və 51. Aha, gəlin birinci modasını tapaq. Modanı tapmaq bilirik ki, uşaqlar, moda ən çox təkrarlanan ədəddir. Burada da ən çox təkrarlanan ədədimiz 23. Medianı tapaq. Median, yəni statistik orta ədəd, uşaqlar, ədədləri qruplaşdırıram. 3-3 qruplaşdırıram uşaqlar ədədləri. Ortada 2 ədədim qalıb, düzdür. Medianı tapmaq üçün, əgər ortada 1 ədədim varsa, o da medianım. 2 ədəd qalıbsa, verilən 2 ədədi toplayıb. Bölürük 2-yə. Yəni, verilən 2 ədədin uşaqlar, mən ədədi ortasını tapmalıyam. Bu da eləyir. 30, 60, 60-da 2-yə bölsək. 30. Sonra, ən böyük fərq. Onda ən böyük ədəddən ən kiçik ədədi çıxıram. 51 çıx 17. Bu da eləyir. 4, cavab 34. Bir dənə uşaqlar ədədi orta qaldı. Ədədi orta. Bunun üçün verilən bütün ədədləri toplayıram. 17, 23, 23, 28, 32, 36, 40 və 51. Bölürəm sayını. 6. Yəni neçə uşaqlar? 8-ə. Hesablayaq. 17 ilə 23, 40. Üzərinə 23 gəlsək, 63. Üzərinə 28, 91. 32, 123, 36, 159, 40, 199, bir də 51 əlavə eləsək, 250. Bunu da 8-ə bölsək, alınacaq 31, tam 25. Deməli, ədədi ortamızda oldu uşaqlar, 31, tam 25. Üçüncü tapşırığa keçək. Bu ədədi orta, moda, median bunların izahını uşaqlar əvvəlki videolarda geniş şəkildə vermişəm. Baxaq. 3 ədədin ədədi ortası 28, digər 4 ədədin ədədi ortası 35-dir. Bu 7 ədədin ədədi ortasını tap. 3 ədəd verilib uşaqlar. 1-ci, 2-ci, bir də 3. Bu 3 ədədin ədədi ortası 28-sə tez cəmin tapıram. Yəni 28-i vururam 3-ə. Eləyər 4, 84. 4 ədədin ədədi ortası. 1, 2, 3, 4 ədəd. Bu 4 dənə ədədin neçə olduğunu bilmirəm uşaqlar. Ədədi ortası 35-dir. Onda 35-i də vururam 4-ə ki, bu 4 ədədin cəmini tapam. Bu deyilir uşaqlar. 140. Aha. Bizdən bu uşaqlar 7 ədədin bir yerdə, yəni hamısının birlikdə ədədi ortasını istəyir. Onun üçün birinci bu 7 ədədin cəmini taparam. 140-ın üzərinə 84 gələrəm uşaqlar. 4, 2, eləyər 224. 220-də 4-ü də. Ədədi orta istəyirək bu. 224 mənim cəmimdir. 224-ü də bölürəm ədədlərin sayına. 3-ü burada, 4-ü də burada. 7-yə. Cavabımız eləyir uşaqlar. 32. Deməli, bu 224 ədədlərin cəmidir.
32 uşaqlar. Ədədi ortası. Yaxşı. Keçək 3-cü ədədə. 4-cü suala keçək uşaqlar. 12A, 19B, 23-cü ədədlərinin ədədi ortası 24-dür. 1, 2, 3, 4, 5, 6 ədədim var. 1, 2, 3, 4, 5, 6 ədədim var uşaqlar. 1-i 12-dir, 1-i 19-dur, 1-i 23-dür. Sonra A, B, C, bunları da bilmirəm. Bu 6 ədədimin ədədi ortası 24-dirsə, yenə tez vururam 6-ya uşaqlar. Mən bu 6 ədədin cəmini tapıram. Eləyir, 144. Tapdım ki, 6 ədədimin cəmi 144-dür. Məndən A, B, C-ni istəyir. Onda uşaqlar, mən 144-dən bu 3 ədədin cəmini çıxsam. Yerdə bu 3 ədədimin cəmi qalardı, düzdür. 12, 19 və 23. Cəmi eləyir bu 3-ü bir yerdə 54. Onda mən 144-dən 54-ünü çıxsam. Yerdə qalan 3 ədədin cəmini taparam da. Düzdür uşaqlar, yəqin ki, başa sala bildim. Bir də deyirəm, 6 ədədin ədədi ortası verilibsə, tez 24-ü 6-ya vurdum, yazdım 144. Bu 6 ədədinin ədədi ortası. Məndən də ABC-nin ədədi ortasını istəyirəm. Onda mən deməli ABC-nin cəmini tapmalıyım. Verilən mənə 3 ədədi topladım 54. Ümumi cəminə, biz bilirik ki, bu 144 bizim nəyimizdir uşaqlar? Ədədlərin cəmi. 144-dən 54-ün çıxdım. Tapdım ki, 3 ədədimin ədədi ortası cəmi 90. Onda ədədi ortanı biz necə tapırıq uşaqlar? Cəmini bölürük sayına da. Düz ədədlərin cəmini bölürəm sən. Ədədlərimin cəmi neçədir? 90. Sayı neçədir? 1, 2, 3 dənə. Cavabım neçə elər uşaqlar? 30. Deməli, ABC ədədlərinin ədədi ortası 30-dur. 5-ə baxaq. Cəmi 320 olan A sayda ədədin ədədi ortası 16. Deməli, A sayda ədədin ədədi ortası 16-dır. Biz bilirik ki, yenə deyirəm, ədədi ortanı necə tapıram uşaqlar? Cəmini bölürəm saya. Düzdür. Mənə verib ki, gəlin bura qədər birinci işdir. Ədədi ortam 16-dır. Cəmi 320-dir. Sayada A veribdir. Böl A. Mən buradan A-yı. Aha, mən buradan A-yı tapsam uşaqlar, 320-ni bölməliyəm 16-ya. Bu da bərabər eləyir 20. Mən tapdım ki, deməli mənim A ədədim 20-dir. 20 dənə ədədim var. Sonra mənə deyir uşaqlar, A və B ədədlərinin ədədi ortası. A və B ədədlərinin ədədi ortasını tapmaq üçün A ilə B-yi toplayıb bölürəm 2-yə alıram da ədədi ortanı. Düzdür. Yazıram bura ədədi orta. A ədədim neçədi uşaqlar? 20. B ədədimi istəyir, mən bilmirəm. Bölürəm 2-yə, bərabər edirəm. Ədədi ortam neçədi? 17. Buradan da B-ni tapsam, 17-ni vuraram 2-yə, çıxaram 20-sini. 17-i 2, 34, 20-sini də çıxsam uşaqlar cavabım eləyər 14. Ya deyil, yenə A ilə B ədədi istəyəm uşaqlar. Dedim, ədədi ortamını görən kimi vururuq sayını. A ilə B 2 ədəd olduğu üçün 17-ni 2-yə vurub, A-nı çıxıb B-ni tapa bilərik. Yəni, cavabımız olur uşaqlar. 14. Keçək 5-ci tapşırığa. Natural ədəd üçün həm ədədi orta, həm də median 36-dır. Uşaqlar, 3 dənə ədədim var. Həm ədədi orta 36-dır. 3 ədədin ədədi ortası verib. Yenə uşaqlar, ədədi ortanı görən kimi cəmi tapıram. 36-nı vururam, 3-ə eləyər 108. Mütləq cəm tapıram. Bunu bir qayda olaraq bilin. Həm də median 36-dır. Median da bilirik ki, statistik orta ədəddir. Ortadakı ədəd 36-dır. Ən böyük fərq 8-dir. Uşaqlar, ən böyük fərq nə deməkdir? Yəni, məsələn, burada A, burada B olsa, yəni B-dən A-nı çıxıb tapıb neçə? 8. Yəni, böyük ədəddən kiçik ədədi çıxıb tapıb 8.
Uşaqlar, onda 2 ədədin fərqi 800-sə, deməli ədədlərin biri o birindən 8 vahid böyükdür də, bu deməkdir. Bu sürət məsələlərində çıxır. Məsələn, deyir ki, 2 maşının sürətlərin fərqi 4-dür. Deməli, birinin sürəti digərindən 4 km saat çoxdur. Yəni, fərqi biz bir-birindən bu qədər çoxa da çevirə bilərik. Yəni, tənliyə də çevirə bilirik. Buradan mən anın benim yerinə yaza bilərəm uşaqlar. Mənə əgər deyirsə, ən böyük fərqim 800-dür. Onda mən bilirəm ki, böyük ədədim, kiçik ədədimdən 8 vahid böyükdür. Kiçiyə x qoysam, böyüyə x plus 8 qoyaram. İndi keçək tənliyimiz uşaqlar. 1, 2, 2x plus 36 plus 8 bərabərdir 108. Buradan 2x-i tapsam uşaqlar, 108-dən 8-ini çıxsaq 100, ondan da çıxsaq 36-sını eləyər 64. X də bərabərdir 64-dür. Bölərəm 2-yə, o da bərabərdir 32. Deməli, tapdım ki, mənim kiçik ədədim neçədir uşaqlar? 32. Böyük ədəd də tapmaq üçün 32-nin üstünə 8 gəldirəm, neçə eləyər? 40. Deməli, ədədlərim 40 və 32-dir. Aha, keçək uşaqlar, bu bizim 6-cı tapşırığımız idi. Keçək 7-ci tapşırığa. 7 ardıcıl natural ədədin ədədi ortası 34-dür. 7 ardıcıl natural ədəd deyir. 1, 2, 3, 4, 5, 6, 7 dənə ardıcıl natural ədəd deyir. Biz də bilirik ki, ardıcıl ədədlərimiz neçə artır uşaqlar? 1, 1. Plus 1, plus 2, plus 3, plus 4, plus 5 və plus 6. Bu 7 ardıcıl natural ədədimi yazdım. Bura qədər yazdım uşaqlar. 7 ardıcıl natural ədəd. Ədədi orta 34-dür. Tez ədədi ortanı vururam ədədlərin sayına ki, mən cəmi tapam. Burada eləyir uşaqlar 238. İndi tənliyimizi qurub ədədlərimizi tapaq uşaqlar. Neçə x-imiz var? 7x plus 6, 4, 10, 10, 10, 21. Düzdür. Bərabərdir 238. Buradan da 238-dən çıxsam 21-ni eləyir uşaqlar. 217. 217-ni də bölsəm 7-yə eləyir 30. İndi gəl ədədlərimizi, gəlin uşaqlar, yazaq. Deməli, birinci ədədimiz 31, ardıcıl ədədlərdir 32, 33, 34, 35, 36 və 37. Ədədlərimi tapdım. Ardını oxuyaq uşaqlar. Əvvəlki 3 ədədi atsaq, yəni bu 3 ədədimi mən çıxartmalıyam. Atmalıyam. Bu 3 ədədi çıxarmaq nə deməkdir uşaqlar? Cəmlə də bu 3 ədədin cəmini çıxmaq. Yəni 31, 32 və 33-ün cəmini. Yəni bu 3-ünün cəmi 96-dir. 96-nı çıxım, görüm yerdə bu 3 ədədimin, 4 ədədimin cəmi neçə qalır? 2, 4, qaldı 142. Mənə qalan ədədlərin ədədi ortası istəyir. 4 ədədimin cəmi 142-dirsə, 142-ni də bölərəm uşaqlar 4-ə. Eləyər 35, tam 10-da 5. Bir daha deyirəm uşaqlar. Ardıcıl ədəd deyir deyə cəmi tapdım ardıcıl ədədlərimi. 31, 32, 33 sıralama ilə yazdım. Məndən əvvəlki 3 ədədimi atsaq deyirdi. 3 ədədimi sistemdən çıxartdım. Və 3 ədədin cəmini mən ümumi cəmimdən çıxıram ki, tapım görüm yerdə bu 4 ədədin cəmi neçə qalacaq? Tapdım 4 ədədimin cəmini uşaqlar 142, onu da 4 yerə bölüb ədədi oradamı tapdım. Keçək 8-ci misala. Yeddi-doqquz rəqəmlərinin köməyi ilə rəqəmləri müxtəlif olan neçə 3 rəqəmli ədəd yazmaq olar? Uşaqlar, 0, 7, 9. Biz bilirik ki, 0-dan ədəd başlaya bilməz. 7 ilə yazıram uşaqlar. 7, 0, 9. 9-dan 0-ın yerini dəyişin. 790. Baxıram ki, 7 ilə başqası üçsəlməz. Keçirəm 9-a. 907. Yenə 7 ilə 0-ın yerini dəyişirəm. 970. Deməli, uşaqlar, 4 dənə 3 rəqəmli ədəd düzəltmək olar.
Aha. Bizə verir uşaqlar 3 müxtəlif kitabı 2 rəfə neçə üsulla qoymaq olur? Bunu necə fikirləşir uşaqlar 9-cunu? Mənim 3 dənə kitabım var. Bir riyaziyyat kitabım var, bir fizika kitabım var, bir də kimya kitabım var. 3 dənə kitabım var. 2 dənə də rəfdir. Aha. Mənə deyir ki, sən bunu bura neçə üsulla qoya bilərsən? Uşaqlar, birinci kitabların üçünü də birinci rəfə qoyuram. İkincini boş saxlayıram. Sonra birincini boş saxlayıram. Bütün kitabları qoyuram ikinci rəfə. İki üsul. Düzdür. Sonra necə qoya bilərim? Birinci rəfə riyaziyyatı qoyuram. Fizika, kimyanı yendirəm aşağı. Başqa. Birinci rəfə fizikanı qoyuram. Riyaziyyatla kimyanı yendirəm aşağı. Sonra birinci rəfə kimyanı qoyuram. Riyaziyyatla fizikanı yendirəm aşağı. Düzdür. Bir də uşaqlar bunu necə eləyə bilərəm? Ya, bölürəm yanından. Fizika kimyanı birinci rəfə qoyub riyaziyyatı yendirə bilərəm aşağı. Deməli, riyaziyyatla kimyanı birinci rəfə qoyub fizikanı yendirə bilərəm aşağı. Riyaziyyatla fizikanı birinci rəfə qoyub kimyanı yendirəm aşağı. Baxın uşaqlar, neçə üsul oldu? Gəlin sayaq. Bu 1, bu 2, 3, 4, 5, 6, 7 və 8. Deməli, uşaqlar, bunu 8 üsulla mən rəflərə qoya bilərəm. Sonra keçək 10-cuya uşaqlar. Çevrə üzərində 5 nöqtə qeyd olunub. Gəlin bir çevrə çəkək uşaqlar. 5 nöqtə qeyd edirəm. 1, 2, 3, 4 və 5 nöqtə qeyd edirəm. İstənilən 2 nöqtəni parça ilə birləşdirsək neçə parça alınır? Uşaqlar, gəlin birinci, məsələn, bura A nöqtəsi, B, C, D və E nöqtəsi qoyur. Gəlin birinci A nöqtəsindən görək neçə parça alınır? 1, 2, 3, 4. Düzdür. Deməli, A nöqtəsi ilə uşaqlar, bütün nöqtələri birləşdim. 4 parça buradan alındı. İndi gəlin B nöqtəsi ilə birləşdirək uşaqlar. 1, 2, 3. C nöqtəsi ilə birləşdirək. 1, 2. D nöqtəsi ilə də birləşdirirsiniz uşaqlar. İndi bizdən istəyir ki, bütün nöqtələri İstənilən 2 nöqtəni parça ilə birləşdirdik düzdür. Gəlin baxaq görə neçə parça alınıb uşaqlar. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9 və 10 dənə də bizim parçamız alınıbdır. 11-ə baxaq uşaqlar. Bir ölkənin 6 şəhəri arasında təyyarə reysləri var. 6 şəhərimiz olsun A, B, C, D, Y və F. 6 dənə şəhərimiz var uşaqlar. Aha. Bu iki şəhər arasında bir təyyarə xidmət göstərir. Şəhərlər arasında neçə təyyarə xidmət göstərir? Uşaqlar, burada A ilə B arasında belə göstərim də. Bir dəqiqə bunları sildim, bunları naxaq sildim. Aha. Uşaqlar, A ilə B arasında bir təyyarə olsun. Sonra A ilə C arasında, A ilə D arasında, A ilə F arasında, bir də A ilə G arasında və F arasında. Onda A şəhəri ilə digər şəhərlər arasındakı neçə reys olur? 1, 2, 3, 4, 5. Düzdür. 5 dənə təyyarə burada xidmət göstərir. İndi B şəhərindən A şəhərinə yazmışam, axı A ilə B arasında bir təyyarə var. Təzədən B ilə A-yı da yazmağa ehtiyac yoxdur. İndi gəlin. B təyyarəsi ilə C, B ilə D, B ilə E və B ilə F. Baxın uşaqlar, burada neçə təyyarə var? 4 təyyarə. Sonra onsuz artıq C-də olacaq 3 təyyarə. Baxın, başqa qələmlə işarə edeyim. C, D, C, F, C, Y. Neçə oldu C-də? 3. D-də, D, Y, D, F, 2. Y-də neçə təyyarə olur uşaqlar? 5. Deməli, oldu 5, 4, 3, 2 və 1. Cəmi olacaq uşaqlar 15 təyyarə. Deməli, 6 şəhər arası 15 təyyarə xidmət göstərir. 12-yə baxaq. Aha.
Santoriyada olan 5 turist bir-birinə foto şəkil verdi. Cəmin isə foto şəkil verdi. Uşaqlar, 5 dənə turist seçirəm burada. Yenə gəlin adlarla yazaq. Məsələn, bu olsun A, B, C, D, Y. 5 dənə uşağım var. 5 turistim var və bu da onların adlarının baş hərfidir. Bir-birinə foto şəkil verir. Deyir, cəmin isə foto şəkil oldu. Gəlin uşaqlar, A, ad, A adlı adam, məsələn, Anar olsun. B-yə də foto şəkil verəcək öz şəklini. C-yə də. D-yə də, E-yə də, düzdür. Deməli, Anar neçə adama foto şəkil verdi uşaqlar? 4. Düzdür. B hərfi ilə olan turistimiz öz şəklini verəcək A-ya. Artıq biz B-dən də A-ya verməliyik. Niyə? Çünki A B-yə fərqli şəkil verir. B A-ya fərqli şəkil verməlidir. Onda B-dən də A-ya, C-yə, D-yə və E-yə. Yəni uşaqlar B-də 4 şəkil verəcək. Eyni ilə C-də 4 şəkil verəcək. D-də 4 şəkil verəcək, E-də 4 şəkil verəcək. Düzdür? Onda cəmi neçədən uşaqlar şəkil paylaşmış olurlar? 4, 4, 4, 4, 4, yəni 5 adamın hamısı 4-ün verdiyinə görə cəmi neçə şəkil olur? 20 şəkil. Deməli, səhifə 240-ın izahını bitirdik uşaqlar. Çox sağ olun.